Assalomu alaykum, hurmatli ko'rilmalar. Istiqlol kunlik xabarlarimizni ko'rishinglarni qizg'in qarshi olamiz. Men Abduxabar. Programmamizda Sharqi Turkiston va kun tartibidagi xabarlarni huzuringizga sunamiz. Diqqatingizga ekranimiz bo'lsin. Xitoy Uyg'ur hajilarga jinoyatchidek muomala qilmoqda. Turkiyadagi hajga borgan qarindoshlarimizning bildirishicha Xitay tajavuzchilari vatanimiz Sharqi Turkistondan kelgan hojilarni jinoyatchilik nazorat qilganligi bayqalgan. Bu yil vatanimiz Sharqi Turkistondan haj ibodatiga kelgan hojilarning oldingi yillarga qaraganda zo'r nisbatda oz bo'lishi qarmay, Xitay tajavuzchilari Uyg'ur hojilarni tungallar orqali qattiq nazorat qilgan. Qarindoshlarimiz qimmatli vaqtini sarf qilib, kuzatish orqali bu yil vatanimiz Sharqi Turkistondan aralla 200 odamning hajga kelganligini Xitay tajavuzchilari tungan ayollarga atlas ko'ynak kiygizib, ko'z bo'yamchilik qilganligini, ko'rinishda hamma kishi Uyg'ur hajilarida ko'rindiganligini, biroq ularning zo'r ko'p sonligi tungan ekanligini, taxminan 80 dan 103 kishi Uyg'ur ekanligi oshkorlandi. Xitay tajavuzchilari nurg'un Uyg'urni Makka elib kelganligini xalqaro jamiyat ko'rsatib, xalqaro jamiyatning ko'zini bo'yash uchun tungan ayollarning hammasiga Atlas köynek, erlerine dopu keydirgen. Hacılarını yatakka oralaştırgan da, cinayetçini kamırıgı tanışap oralaştırgan dek oralaştırgan. Bir yatakka 5 kişi oralaştırılgan bolsa, bunların içindeki 3 kişi tungan, bir ya ki 2 kişi Uyghur iken. Yataktan kabigi tavapka çıkmakçı bolgan Uyghur hacılarının yalgız sırkı çıkışını çeklep, onlarga tungallarını koşup koygan. Kayındaşlarımız birkaç gün küzdüşü arkalık destepki kademde, Oqsu vilayetinin 9 Uyghuru, Xotan vilayetinin 24 Uyghurunun həzgi kəlgəlligini bayqıqan. Amerikanın Türkiyə qaratqan imbargolarga Yavropa parlamenti narazılıq bildirdi. 16 avqust xəbəriyyəti toru bərgən xəbərdə bildirilişsə, Yavropa parlamentinin Türkiyə munbiri Amerika prezidenti Donald Trump'nın Türkiyə qaratqan polat ва алюминга қошумча таможня бажи қўйиш қарорининг қонунлиқ асоси йўқлигини, дунё савдо ташкилоти қоидасига зид эканлигини билдирган. Европа парламентининг 60 нафар парламент аъзосига эга мунбири ёзма баёнот эълон қилган. Баёнотда Европа иттифоқи Американинг давлат бехатарлигини баҳона қилиб, Туркияга қаратган қошумча таможня бажини қонунсиз ва халиқаро савдо ташкилоти қоида принципларига зид деб баҳо берди. Yevropa İttifaqının ən çox savdo şirkətlərindən birisi hesablandığan Demokratik Türkiyənin iqtisadi cəhətdən bayaşat və müqim bölüşü bizim mənfəətimiz ilə münasibətlik deyilən. Bayanatda yana Şimali Atlantik Əhdi Təşkilatının iki ittifaqdaşı olan Türkiyə ilə Amerikanın məsələləri həll qilish üçün ijobiy diplomatik tirişçiliklərini göstərməsi kerakligi təkidlənən. Amerikada iki musulman ayal Kongrenin namzatlıq sayılımında qalbi qıldı. 16 avqust Türkiyə Avazı Radiosu xəbərdə bildirilişçə, İlhan Ömər, noyabr ayıdə ötküzüldüğən Kongres sayılamlarda Avam Palatasının əzası bilüş üçün demokratlarının namzatı buludu. O sayılamda ştatlıq parlament başlıqı Anderson Kelleherini öz işi alğan küçlük namzatlar arasından utub çıxdı. O sayılam qalbisindikin bayanat ilan qalib, bugün bu yerdə Qalbimizi təbriklavatımız. Çünki yurtdaşlarımızın fəaliyyətimizi qatlaşdırdıq və qalbi qıldıq. Saylam qoşunumuz, pidailərimiz bizə hər günü təxmi adil və baravar bolğan bir cəmiyyət üçün kürəş qılış küçü ata qıldı, digən. İlhan Ömərinin liberal demokrat saylıqçılar köp bolğan rayında qalbi qıldıqallıqı pərəz qılınmaqda. 36 yaşlıq yaş siyasətçi saylamda utub çıqqan əhvalda Amerika Avam Palatasının əzalıqlı saylanğan tuncu sumalilik musulman bulub qaladı. 2016-cı ili Minnesota ştatıda Demokrat Dihqan İşçi Partiyasının namzatı bulub, ştatlıq Avam Palatasının əzası bulğan İlhan Ömər, Amerikada ştatlıq parlament əzası bulğan sumalilik musulman və yağlıq çıqıdğan ayal bulub qalğan idi. Ötken həptə Michigan ştatıdaki demokratların Kinaş Palatası namzatlıq sayılmada 41 yaşlıq Əsli Pələstinlik Raşidə Talayib birinci bolğan idi. İlhan Ömər bilən Raşidə Talayib saylamlarda qəlbi qılğan təqdirdə
Amerika'da Kongre'nin azalıklı saylanan Tunçin Müslüman Ayallar degen namı erişidir. Mekte, ata anısı terebileş lagırgı solangan balının cesedi deryadını süzüvülendi. 15. Ağust, Erkin Asya Radyosu haberi bildirilmişçe, ötken hepti özünü Mekte naisiden dep tunuşturgan bir muhacir, Mekte naiside 10 yaşlardaki bir balının cesedinin deryadını süzüvülünganlıkı. Balının ata anısının yığılış lagırdı işkellik. Ularının nahideki bir amanet kaliz kooperatibini işleydiğallıkını Məlum qılğanlıq haqqında xəbər tarqaldı. Ardın uzun ötməy, ictimai taratqılardan Facebook-dumu əsasən oxşaş məzmundakı bir sürətli uçur tarqaldı. Ərkin Asiya Radiosu müxbirləri Məktin ayısının şehitdun yezilik bir saqçı xadımına təlif qılıb, məzkur vəqədin xəbəri bar, yaqı yoxluqını sorğan. Saqçı özünün bu haqdaki uçurdun xəbəri barlıqını, dəryadın süzülünğən balanın şehitdun yeza ikinci kənətinin ikəlliqini dəlilgən. Özünü Mekkelik deb tunuşturgan muhacirettiki uyğurlardan biridin kelgen uçurda, ölgen balının atanısının terbileş lagırgı elip gitilgeldeki. Balının bolsa Zarafşan deryasının süzülünğallıkını ispatlıgan. Avustraliyedeki uyğurlar parlament torbeti de imzalık talepnamı sunuş pahaliydi başladı. 15. Ağust Erkin Asiya Radyosu haberde bildirilmişçe, Avustraliyedeki uyğurlar Parlamentki imzalıq tələb sunuş fəaliyyəti başlayan Avustraliya Şərqi Türkistan Cəmiyyətinin namını təyyarlanğan tələbnamədə Xitay Şərqi Türkistanda bərpa qılğan yığılış lagerlərinin köpləgən xalqara əhdnamələrə xilaf ikənliyi bayan qılınıb, lagerlərin təqiliş haqqında Avustraliya parlament əzalarının tegişlik hərəkət elib verişi tələb qılınğan. Bu hərəkət başlanıb 2 gün içində 100-dən artıq kişi imza qoyğan. Məzkur təşkilatın məsulundan Nur Muhammed Efendi'nin malum kılışça, bu imzalık talepname cedveli Avustralya parlament torbetide 13. sentyabr günü kadar uçukturduken. Malum buluşça, mezkur teşkilat bu talepnameye mümkün kadar köp kişinin imza koyguluş için cemiyet azalarını, uruk tukkan, dost buraderleri ve hizmettaşlarımı bu faaliyeti katnışka davet kılgan. Örmetlik kürümelle. Xəbərlərimiz bu şəhərdə axırlaşdı. İnşallah ədik görüşükcə sizlərə Cənab-ı Allah'a tapşırımız. Əssəlamu aleykum və rəhmətullahi və barakatuhu.